Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Oktyabrın 9-unda Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xidməti müşavirə keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə müşavirədə nazir müavinləri, qoşun növü komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri, eləcə də video bağlantı vasitəsilə hərbi birlik və birləşmə komandirləri iştirak edib. Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqlar Müdafiə Naziri tərəfindən müşavirə iştirakçılarının diqqətinə çatdırılıb. Bildirilib ki, dövlət başçısının çıxışlarından irəli gələn mühüm məsələlərin icrasında ordumuzun üzərinə düşən bütün vəzifələr vaxtında yerinə yetirilməlidir. Azərbaycan ordusunun daha da gücləndirilməsi, ölkəmizin prioritet məsələlərindən biri olan təhlükəsizliyin təmin edilməsi vacib amillərdən biri olduğu qeyd olunub. Azərbaycan-Ermənistan şərti sərhədində mövcud əməliyyat şəraiti təhlil edilib. Hava hücumundan müdafiə, kəşfiyyat və əks kəşfiyyat, radioelektron mübarizə və digər bölmələrin gücləndirilməsinə dair konkret tapşırıqlar verilib. Azərbaycan ordusunun gələcək fəaliyyəti istiqamətinə dair qarşıda qoyulan tapşırıqların dəqiqləşdirilməsi və müvafiq planların yenilənməsi ilə bağlı aidiyyət üzrə göstərişlər verilib. Müşavirədə həmçinin qoşunların qarşılıqlı fəaliyyətində keçirilən intensiv təlim və məşqlərin keyfiyyətinin daha da artırılmasının əhəmiyyəti qeyd edilib. Azərbaycan ordusunda keçirilən döyüş hazırlığı tədbirlərində yüksək texnologiya və xüsusi hazırlıqlı heyətin imkanlarından səmərəli istifadə edilməsinin əhəmiyyəti vurğulanıb. Həmçinin ölkəmizdə keçirilən Xəzri 2023, Eternizya 2023 birgə təlimlərində və əməliyyat imkanları konsepsiyası proqramı çərçivəsində Azərbaycan ordusunun bir sıra tabor və kəşfiyyat bölüyünün ikinci səviyyəli yenidən qiymətləndirilməsində əldə edilən yüksək nəticələr qeyd olunub. Qış dövrü ərzində bölmələrin döyüş hazırlığı və hər tərəfli təminatı məsələləri, eləcə də təhlükəsizlik qaydalarına əməl olması ilə bağlı qoşun növü komandanlarından müvafiq tapşırıqlar verilib. General Polkovnik Zakir Həsənov hərbi hissələrdə şəxsi heyətin mənəvi psixoloji hazırlığının yüksəldilməsi və hərbi intizamın möhkəmləndirilməsi ilə bağlı vəzifəli şəxslərə aidiyyəti üzrə göstərişlər verib. Nazir döyüş hazırlığı və döyüş tapşırıqlarının icrasında fərqlənən hərbi qulluqçuların mükafatlandırılması, o cümlədən gənc əsgərlərin adaptasiya prosesinə və digər şəxsi heyətə həssaslıqla yanaşmalarının əhəmiyyəti qeyd edilib. Müdafiə Naziri Qarabağ bölgəsində döyüş texnikası, silah-sursat, xüsusilə mina və əldəqayırma partlayıcı vasitələrin müsadirə edilməsi, o cümlədən ərazilərin minalardan təmizlənməsi zamanı təhlükəsizlik qaydalarına ciddi əməl olmasına dair tapşırıqlar verib. Sonda hərbi qulluqçuların, onların ailə üzvlərinin sosial məşiyyət şəraitinin daha da yaxşılaşdırılması və qayğıların həll istiqamətində görülən tədbirlərlə bağlı məruzələr dinlənilib, ətraflı müzakirələr aparılıb.